Saat 5'in yarısı. Necə? Gedirik 4 günlük kampa. Hər vaxtınız xeyir dostlar. Nəhayət ki, illərdir getdiyim kamp çəkilişlərini sizinlə də paylaşmağa qərar verdim. Amma bu dəfə motosikletsiz. Saat hardasa 5'e qalır, bəlkə də 5'dir. Heç nə gözləyirəm. Heç kəs yox. Küçələr bomboş. Aha, Araz gəldi. Tez düşdük qaraja. Əşyalarımızı yerləşdirdik. Gəldik kampın vazkeçilməzi olan içməli su almağa. Sonra isə düşdük yola. Yazı üstü bunda. Aha, şimdi o. Böyle pis uşaqlar da olacaq, ya kapınızımız yox. Bu dəfəki səfərimiz Bakıdan təxmini 300 km məsafədə yerləşən Ağcabədi rayonuna Ağgöl Milli Parkınadır. Bana bakın ana. Bak göz yaşlı. Burada Atın pəncərələri. Konfeslər zada var. burana bax istədilər gedər. Buradan belə gedirik, qayıtmağı raşot eləmək lazım. Nə deyirəm, təsdiqlər əsəbiyəm. Zaten o. Buradan gəlirik. Sen bir dərslik asılıyorsun. Ağcabədiyə gir. Biz qalmağa gedirik. Все, başladı. Lənkərandan qaydanda belə bir külək var idi. Olsa dedi ki, getmirəm də. Və avtobus elə iddialı gəldi, dedim sən öldürəcək. Adam şübhələnir. Bəlkə baş yolda. Allah. Senaryo əjdahadır. Hər şey idealdır. Sənə də inanırım. Uğurlu alınsa, keç terminatora. Adam var ki, ona bazı paltok lazım. Adamı gərək qırmayasan. Montajda Araz Leyçinin fikirlərini kontekstdən çıxararaq özümə tərif düzəltdim. Qapıdan yaz. Açıq. Külək qoymur bəlkə sən. Orada şey Ha, var. Sağ ol. Külək əməlli başlıqda artıq. Qapatsın, tutayla istəyəcək olur. Mən də baxıram, plakirovka nəzərdə deyirəm. Qarşımıza çıxan bəzi maşınları bəyəndik, bəzilərini bəyənmədik, bəziləri isə bizi yaman əsəbləşdirdi. Bir bana bağır aslında. Beni istəyirəm onu. Yaxşıdır, prosto bu maşınlıq deyil də. Ya sola bak. Burada Bunu olar. Üstten kıramadı. Opel'in ən izgəc buraxılışı. Sən kəllə sənin. Hələ bir dəfə Araz, biri qabağımdan belə keçdi, düz buradan pavorota girdi. Sağ olsun qaya, Allah'ın promoy saxla, 4 dənə narış eləyə bir dənə eləmişsə. Çekbot vurdu sən.
Yol boyu dedik, güldük, əyləndik, mahnı oxuduq. Fələyin çarxından, dünyanın gəlişindən danışdıq. İnsan çox unikal mexanizmdir. Motivasiya olsun deyə özümüzü təriflədik. Mən özümdən razıyam. Sən şadsan. O vaxt bir televiziya var idi, dövlət televiziyası. İndiki söhbətləri o vaxtlarla müqayisə etsək, artıq 3 televiziya var. Və bu, böyük irəliləyişdir. 2 tane de kanal vardı. Aile çıktı. Biz aslında böyle başka bir kanal yok. Evet. Bir de Türklerin TGRT'si. Mən maşınımı özünü bıraksa Salyana tərəf döndür. Orada bir dənə deyərsən Kürdəmir yolu. Düz yediren reis orada. Deyəsən yol biraz uzun oldu axı. Bəlkə sürətlənək. Evet, Doğuşlar pazarı ne var ki ya? Pərdədə içərik. Bana bak kanalına bak, göz yaşlı. Ama gene şey gider diye işte daha gönüllü parkına. Siz de. Nafrat.